სოფელი ახო ზემოაჭარის ტურიდან გარბმობილი ახო კენდი გარბმობილინ იუხარი აჯარა თურუ ჩერჩევესინდე დაიანდიგუ 3-ჯუ დაიანაჯახდი სოციალ ვეზიეთ დაახილი იახუთ ხარიჯი მიგრაცია ბურდა იაშიანლარინ ან ესას პრობლემლერინანდი Yerlilərin sözlərinə görə iş tapmaq üçün burada yaşayan insanların əksəriyyəti Türkiyəyə üz tuturlar. Baxın, vəziyyət nə yerdədir? Gənclərimiz, uşaq yaşlı, az yaşlılarımız hamısı Türkiyəyə üz tuturlar. Türklərin əmrlərini yerinə yetirirlər. Niyə bu məsələlərə heç kim diqqət ayırmır? Axu kəndində deyirlər ki, əhalinin yerindəcə işlə təmin olunmasına dövlət birinci növbədə diqqət ayırmalıdır. Onların sözlərinə görə bu Axo kəndində əsasən təmbəki və çay daha çox məhsul verir, daha yaxşı becərilir. Ona görə də bu iki məhsul, çay və təmbəki, burada yaşayan əhalinin əsas gəlir mənbəyinə çevrilə bilər. Bilirsiniz, buradan gedirlər Türkiyədə təmbəki yığmağa, təmbəki topluyurlar, çay topluyurlar, bununla da maaş alırlar. Nədir, biz özümüz burada becərə bilmərikmi? Niyə dövlət buna diqqət ayırmır? Niyə bizdə çay və təmbəki tarlaları yoxdur? Siz hələ görməyibsiniz bizim xanımlar türk torpaqlarında necə əmək qoyurlar, necə işləyirlər. Parlament üzvlərinin xanımları Qonyoda otururlar, plyajda uzanırlar, plyajda istirahət edirlər. Bizim xanımlar isə Türkiyəyə iş dayıca gedirlər. Heç soruşublar mı bizim xanımlarımızdan ki, niyə gedirsiniz Türkiyəyə, nədir probleminiz? Onlar əlbəttə problemləri yoxdur, hər şeylə təmin olunublar. Bəs biz nə eləyək? Bədbəxtçilik də elə buradadır. Dövlət heç bizim dərdimizə qalmır, bizi fikirləşmir. Söhbət zamanı yerli özünü idarə etmə məsələsinə də toxunuldu. Əhali kəndlərdə ərzaq məhsullarının paylanılması haqqında danışdılar. Siz necə düşünürsünüz, kəndlini kənddə nə saxlaya bilər, nə dayandıra bilər? Nə etmək lazımdır ki, kəndli kənddə qala, şəhərə üz tutmaya? Əlbəttə, maliyyə durumu yaxşılaşmalıdır, yerindəcə bazar olmalıdır. İstehsal məhsulları artırılmalıdır, böyüməlidir. Bizim əhali niyə Türkiyəyə getməlidir? Burada dövlətimiz burada bizi işlə təmin etsin, olmazmı? Bəli, ola bilər. Bilirsiniz, bizim burada əsasən təmbəki yaxşı məhsul verir. Burada inşa olunmuş kapital binalar ki, görürsünüz, bunları da əhali inşa edib. Siz neçənci illərdən danışırsınız? Təxminən 70-ci illərdən danışıram. 70-75-ci illərdən sonra əhali burada təmbəkidən yaxşı pul çıxardırdı. Bəs indi nədədir problem? Təmbəkinin bazarı yoxdur, məhsul xaricə göndərilə bilmir, bazara çıxara bilmir, yoxsa nədir? Məsələ niyə belədir, niyə belə həll olunmamış qalıbdır? Mən də bilmirəm. Bəs burada istehsal olunurmu ümumiyyətcə təmbəkin? Bilirsiniz, buradakı insanlar yalnız təmbəki istehsal edərsə, təmbəki yetişdirərsə yaxşı gəlir əldə edə bilər. Yəni, təmbəki toxumları paylansın buraya, iştirləri paylansın, əhali becərsin təmbəkiyi. Ailə ən az hər ailə 500 kilogram təmbəki əldə edə bilər. Bununla da ailəsini dolandırar. Yaxud da güzəşli kreditlər olsun ki, insanlar təmbəki becərmək üçün insanlara dəstək olsun. Xeyr, xeyr, bilirsiniz, ehtiyac yoxdur kredit falan, lazım deyil. Sadəcə olaraq siz təmbəki alacaq bazar axtarırsınız, mən belə başa düşdüm. Bəli, bəli, konkret standart bir qiymət qoyulsun ki, bu qiymata təmbəki qəbul olunur, biz də becərək. Bilirsiniz, hər bir kəndin öz ambarı olsa lap yaxşı olardı, özünün kartofunu, pomidorunu və digər məhsulları ambarda saxlayardılar. Elə hər məsələyə görə gərək dövlətə ərzəmi yazaq, özləri düşünə bilmirlərmiş ki, hər kəndə zirzəmi lazımdır, ambar lazımdır. Bizim kəndlərin heç birində ambar yoxdur. Miqrasiyanın dayanması üçün, ölkədən gedən insanların sayının azalması üçün KEDİ bələdiyyəsinin icra başçısı çıxış yolunu kənd təsərrüfatının inkişafında görür. O fikirləşir ki, dövlət kənd təsərrüfatına dəstək olarsa, insanlar xaricə üz tutmazlar. Onun sözlərinə görə hazırda KEDİ bələdiyyəsində çaxır zavodu inşa olunur. Həmçinin konserv zavodunun inşası da planlaşdırılır. İcra başçısı ümid eləyir ki, əgər bu müəssisələr işə salınarsa,
onda yerlilər də işlə təmin olunarlar. Və işlə təmin olunanların sayı nə qədər çox olarsa, miqrasiya olunanların, ölkəni tərk edənlərin sayı da bir o qədər azalar. Bizim prioritet məsələlərimizdən biri də odur ki, Kedi bələdiyyəsinin sakini xaricə getməsin deyə əlimizdən gələni edək. Bildiyiniz kimi, hazırda biz Çaxır zavodunun inşasına başlamışıq. Milyon yarımı bu inşa işlərinə pul qoyulubdur. Təxminən bir aya inşa prosesi sona çatmalıdır. Çaxır zavodunun inşası $990,000 başa gəlir. Həmçinin konserv zavodunun inşasına da start verilibdir. Onun tikintisi də təxminən $1,5 milyon başa gələcək. Kedi bələdiyyəsində tikilir, bəli, keçmiş çay plantasiyası ərazisində inşa olunur. Orada həmçinin quru saxlayıcı soyuducular da yaradılacaq. Bu il həmçinin 35 min lari dəyərində tinklər də payladıq, üzüm tinkləri payladıq əhaliyə. Gələn ildən armud və alma pöhrəmlərini, tinklərini paylamağa başlayacaq. Mən indi burada fındıq, qoz pöhrəmlərinin paylanması haqqda danışmıram, o proqrama da toxunmuram. Bütün bunlar kənd təsərrüfatına daxil olan məsələlərdir, aid olan məsələlərdir. Biz həmçinin təmbəkinin fermentasiyası ilə məşğul olan zavodun rəhbəri ilə də söhbət aparırıq. O fərdi investordur, dövlətdən bir asılılığı yoxdur. Söhbət 550 tonluq zavoddan gedir. Məhsulu Çində qəbul edirlər, Hondurasdan. Zavodun yerləşəcəyi yerə fərdi investorun özü qərar verəcək, o seçəcək ərazini. Və bu zavodun inşası Kedi bələdiyyəsi əhalisinə hər il əlavə 4 milyon gəlir gətirəcək. Bizim şəraitdə ildə 4 milyon gəlirin gəlməsi heç də kiçik məbləğ deyil. Təmbəkinin yaxşı gəlir verdiyi kənd, mən səhv etmirəmsə, Axo kəndi idi, deyilmi? Bəli, bəli, əhali bunu qeyd edirdi. Zivare, Coniyarisi kəndləri də Təmbəkidə yaxşı məhsul verən torpaqları var bu kəndlərin. Bəli, kənd sakinləri qeyd elədilər ki, əgər məhsulumuzu qəbul edəcək bazar mövcud olarsa, biz becərərik təmbəkiyi. Bəli, dövlət tərəfindən kiçik güzəştlər də olsa, əhali sevinər, yəni onlara da dəstək olunar, hiss eləyərlər dövlətin dəstəyini. Uzun müddətli kreditlər verilə bilər əhaliyə, az faizla. Belə olsa, kəndlilər qeyd edirlər ki, işləyərlər, çalışarlar, xaricə üz tutmazlar. Yəni, kəndlilər qeyd edirlər ki, biz bəli, təmbəkiyi becərək, bəs satışa haraya aparaq, bax, bu məsələ budur, problem budur. Bəli, mən kənd əhalisi ilə söhbət etmişəm özüm, onlar qeyd edirlər ki, təmbəkini becərmək üçün asan və çətin üsul var. Asan olan sadəcə olaraq təmbəki yarpaqlarının təslimi ilə bağlıdır. Qurutmadan təmbəki yarpağını təhvil vermək. Tütün təmbəkisinə söhbət gedir, təxminən 40 tondan danışıram və zavod sahibi dedi ki, 1 kilogram üçün 1 lari 40 qəpi ödəyəcəyik. Yəni, 50 ton məhsul almaları üçün təxminən 350-360 ton nəm təmbəki yarpağına ehtiyac var. Quru olarsa, onda 500 ton qəbul edərik, dedilər. Və qurusuna təxminən 9 lari ödəyərik, dedilər. 1 kilograma 9 lari, bəli. Bəli, bu da ciddi qiymətdir, heç də az deyil. Avropa ilə imzalanan asosiativ müqavilədə miqrasiya məsələlərinə də diqqət ayrılıb. Həmin sənəddə qeyd olunur ki, iki tərəf əməkdaşlıq etməlidir ki, miqrasiya halları azalsın, insanların qeyri-qanuni ölkəni tərk etmə halları olmasın, trafikingə son qoyulsun. Bu müqavilədə əmək maddələrinə də yer ayrılıbdır. Və sənəddə qeyd olunur ki, iki tərəf iqtisadi durumun yaxşılaşması üçün insanların əmək dəyərinin artırılmasına diqqət ayırsın, əməkləri dəyərləndirsin. Həmçinin innovasiya və məhsulun məhsuldarlığına da diqqət yetirilsin. Ekspertlər düşünürlər ki, əsas problem kommunikasiyanın olmaması, ünsiyyətin az olmasıdır və məlumat qıtlığını mütləq aradan qaldırmaq lazımdır.